Salam dostlar, kanalımıza hoş geldiniz. Manaf Ağayev, toy sahibi dedi ki, pul istəyirsən, yoxsa ev? Müğənni Manaf Ağayev etirafı ilə diqqət çəkib. Aktyor Elməddin Cəfərovun qısa qapanma verilişinə qonaq olan sənətçi, ona toyda oxuması müqabilində ev təklif edildiyini bildirib. Dedi, övladımın toyunu oxu, pul istəyirsən, yoxsa ev? Dedim, ev pul var. Qayıtdı ki, övladımın toyunu oxu, sənə jest edəcəm. Mən də düşündüm ki, 1000 manat artıq pul verəcək. Amma ev bağışladı. Oxumağa görə deyildi. Yaxşı oğlan olmaq lazımdır.